Demək ki, günahın mənşəyi insanın dünyaya bağlılığıdır, dünya ləzzətlərinə bağlılığıdır. Ona görə İmam Cəfər Sadiq əleyhissalam bir hədisdə buyurur, dünyanı sevmək bütün günahların başıdır. Dünya təbiət, yer, göy, çaylar, bundan getmir söhbət. Dünyanı sevmək, dünyaya aşiq olmaq, dünyaya bağlı olmaq bu anlamda deyil. Söhbət burada qəlbin dünya ləzzətlərinə bağlılığıdır. O bağlılıqdır ki, bu bağlılıq, bu sevgi elə bir həddə gəlir, çatır ki, insanın fikrini, düşüncəsini, qəlbini, ağlını, əməllərini Allahdan yönəldir, Allahdan uzaqlaşdırır. Allahla arasında bir sədd yaradır. Allah insana unutturur, ahireti insana unutturur. Nəticə nə olur? Nəticə Qurani-Kərim bu cür bizə vəsf eləyir. Allahla görüşəcəyiniz bu günü unutduğunuz üçün indi dadın, əzabı dadın. Biz də sizi unuduruq. İlahi rəhmət öz yerindədir. İnsan rəhmətlə qorxu arasında balans yaratmalıdır. Nə Allahın rəhmətinə ümid bağlayıb günaha aludə ol, nə də ki Allahın rəhmətindən ümidi üz. Etdiyiniz deyir əməllərə görə bu əbədiyyət əzabını dadın. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Məsiv Allah dünya. Allahdan savay hər şey dünyadır. Səni, məni Allahdan kənarlaşdıran hər bir şey dünyadır. İndi bəzilərinin dünyası milyardlardır. Onlar milyardların qarşısında haqdan imtina eləyə bilirlər. Adam da var ki, yox elə balaca bir şey dünyanı satın alır, o axirətini satır. Dünya sevgisi ilə, dünyaya bağlılıqla Allaha bağlılıq bir qəlbdə sığmaz. Ona görə hədis-i qudsidə Allah Teala Davud əleyhissalama deyir ki, əgər məni sevirsənsə, dünyanın sevgisini qəlbindən çıxart. Çünki bir qəlbdə dünyanın və mənim sevgim bir yerə cəm ola bilməz. Həzrəti Musa əleyhissalam gəldi Tur-i Sinaya çatanda ki, Musaya peyğəmbərlik verildi, ona bu ayə xitab olundu. Başmaqlarını çıxart, sən müqəddəs Tuva vadisindəsən. Bəzi təfsir kitablarında qeyd olunur ki, Musanın başmağı ölmüş heyvanın dərisindən idi, falan idi. Ona görə yox, bu zahirdir. Bu zahirdir. Məqsəd bu deyil. Allah başmaq dünya sevgisinə deyir. Sən deyir, müqəddəs Tuva vadisindəsən, çıxard o başmaqlar. İndi sən elə bir mərhələyə qədəm qoyursan ki, bu mərhələdə sən dünya sevgisi ilə gəlməməlisən. O Mevlana'dan soruşdular ki, eşq nədir? Dedi, eşq hər şey sənin üçün yaradan Allaha görə hər şeyi tərk edəsən. Eşq budur. Hər şey sənin üçün yaradıb Allah, sən də hər şey Allah üçün tərk eləyə biləsən. Həzrəti Musa əleyhissalam deyir, öz əhləyalını, övladlarını çox sevirdi, məhəbbəti çox idi. Allah buyurur ki, qəlbi yügəl. Allah sevgisi ən üstün olmalıdır. Hər hansı bir sevgi Allah sevgisini üstələdikdə insan Allahı unudacaqdır. Bizim xüsusilə də ki, iman əhli, möminlərin bax, xətalarımız burada baş verir ki, biz seçim qarşısında qalanda ilahi dəyəri seçəcəyik, yoxsa burada bir dünyavi bir mənfəət var, onu seçəcəyik, orada göstərir. İmtahan oradadır. Allahı seçəcəksən, axirəti seçəcəksən, yoxsa bu müvəqqəti dünya seçəcəksən. Ona görə də qəlbdə Allah sevgisindən üstün bir sevgi olmamalıdır. Hər hansı bir varlığın, hər hansı bir şeyin sevgisi əgər Allah sevgisini üstələsə, bu sevgidə şirkdir. Allah sevgidə də şəriklik istəmir. Allah sevgidə də şəriklik istəmir. Ki, tək məni sevəcəksən, mənə aşiq olacaqsan. Allah peyğəmbərini, Allah vəlisini sevmək də Allah sevgisidir. Bu bir xətt üzrə olan sevgidir bu. Bunlar paralel sevgilər deyil. Söhbət paralel sevgilərdən gedir. Bu ilə yanaşı bunu da sevməkdən gedir. Əks qütblərdən gedir. Amma sən bir mömini sevmək, Allah vəlisini sevmək, imamı sevmək, peyğəmbəri sevmək, bunlar elə Allah sevgisidir. Bu arada da hədislərimiz çoxdur. İmam Hüseyin əleyhissalam barəsində də ki, Allah Rəsulü buyurur ki, kim mənim övladımı sevərsə məni sevər, məni sevən Allahı sevər. Kim Allahı sevərsə Allah da onu sevər. Allah sevdiyini cənnətlə mükafatlandırır. Və ilaxır ki, bu məzmunda çoxlu hədislərimiz nəql olunubdur.